بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين حبيب إلهنا وتبيب نفوسنا أبي القاسم المصطفى محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين سيما الحجة بقية الله في الأراضين روحي وأرواح العالمين لتراب مقدمه الفداء ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Neçə gün oruc haqqında danışırdıq. Mübarək Ramazan ayının fəlsəfəsi barədə söhbət elədik və qeyd elədik ki, əgər insan bilsə ki, Ramazan ayı nə üçündür? İnsan bilsə ki, bu oruc nə üçündür? O zaman insanın bu orucdan bəhrəsi çox olar. İnsan özünə sual versə ki, görəsən orucun mənlə nə işi var? Mənim ruhumda hansı təsirləri qoymaq üçün gəlib? Allah niyə orucu vacib eləyib? Oruc mənlə nə etmək istəyir? Bu sualları verib cavabını tapsa, o zaman oruca kömək eləyər. İnsan özü tutduğu oruca kömək eləyər ki, oruc onda təsir qoysun. Hələ ki, ayın əvvəlidir. Ayın əvvəl günləridir. Deyiblər, elə yanaşın, elə bil ömrünüzün son Ramazan aydı. Çünki həqiqətən də burada oturanlardan heç kəsin əlində zəmanət yoxdur ki, gələn il o oruc tutmaq ona qismət olacaq, yaxud yaşayacaq gələn ilə qədər. Ayın əvvəlindən belə düşün ki, Allah mənə sonuncu fürsət verib Ramazan ayında oruc tutacağım. Ömrümün sonuncu Ramazan ayıdır. Və diqqət eləsin insan ki, çox fayda götürsün bu aydan. İnsan çalışsın, orucu tanısın, oruc nə üçündür onu başa düşsün. Orucun zahiri nədir, batini nədir, bunları dərk eləsin. Orucun ən əsas əhəmiyyəti bilirsiniz nədədir, bunu dedik keçən dəfə. Oruc tərk eləmək deməkdir. Oruc insana tərk eləmək öyrədir. Orucda əmr yoxdur. Bir dənə də əmr tapa bilməzsiniz orucda. Qalan bütün ibadətlərdə əmr var. Məsələn, zəkatda əmr eləyir ki, apar pulundan ver. Xumusda əmr eləyir, pulundan ver. Namazda əmr eləyir, rüküyə get, səcdəyə get, qirayətdir, həmd sura oxu. Hamısında əmr var. Həcdə əmr var. Bütün ibadətlərdə əmr var. Yeganə istisna ibadət orucdur ki, orada əmr yoxdur, nəhi var. Yəni, eləmə əmri var. Elə sözü yoxdur namaz, orucda. Elə sözü yoxdur. Eləmə. Yemə, içmə, filan işi görmə, ancaq tərkdir, oruc tərkdən ibarətdir. Oruc tərk deməkdir və kim istəsə mübarək Ramazan ayına hörmət eləsin, gərək bu ayda tərkə çox diqqət eləsin. Bax, bu məclislərdən sizin ala biləcəyiniz ən böyük fayda budur ki, burada biz bunu dərk eləyək, başa düşək ki, orucluq ayında tərk eləməyə çox fikir verək, tərk eləməyə diqqət eləyək. Bu orucluğun hörmətini saxlamaq istəyirsinizsə, oruc bir canlıdır. İmam Səccad Ramazan ayına danışır. Vida duasını oxumusunuz, eşitmişsiniz. İmam Səccad əleyhissalam elə bir adamla danışır, Ramazan ayla belə danışır. Və dini hədislər də, din məntiqi də belə buyurur ki, bizim elədiyimiz əməllər, mübarək Ramazan ayı özü bir canlıdır. Bizim namazımız bir canlıdır.
Ramazan ayda bir canlı varlıqdır. Biz onu görmürük. Biz elə bilirik, elə saatlardır keçib gedir. Ramazan ayı bir canlıdır. Onu İmam Səccad ona xitab edib danışır. Deyir, salam olsun sənə ey əziz dost filan. Elə bil ki, bir kimlənsə adamla danışır. Ramazan ayı bir canlıdır. Sən bu canlıya hörmət eləmək istəyirsənsə, ehtiram eləmək istəyirsənsə, gərək tərk eləyəsən bu ayda, tərkə fikir verəsən. Ramazan ayının hörmətini saxlamaq istəyirsənsə, tərk eləməyə çox fikir ver. Mübahisə edirsən, hədislərdə də var bu. Oturmuşsan, danışırsan, indi cavanlar danışır, filan maşın, filan qiymətədir. O da yox, filan qiymətədir. Günah söz danışmırlar. Amma danışırlar da heç kəsə lazım olmayan mənasız sözlər. Başqa vaxtlarda danışırsan, danış. Ramazan ayında ki, Allah bu ay tərk üçün qərar verib, bu ayın hörmətinə haram olmayan bu mübahisəni tərk elə. Hədislər buyurur, Ramazan ayında çalışın, mübahisə eləməyin heç kəsinə. Deyin ki, bu orucluq ayıdır, mən bəhs eləmək istəmirəm, mübahisə eləmək istəmirəm. Ramazan ayının dediyi Peyğəmbər ələləssalam Peyğəmbərdən soruşdu, ma əfzalul əmal fi hazə şəhər, bu ayın ən üstün əməli hansıdır? Peyğəmbər buyurdu, əl-vərə ən məharimillah, Allahın haramlarından çəkinmək. Bu ən üstün əməldir. Bu ay tərk üçündür. Bu ayda günahları tərk eləyəsən və hətta günah olmayan, haram olmayan bəzi lazımsız işləri də bu ayda tərk eləyəsən. Oturmuşsan, televizora baxırsan, pul təlindədir. O kanala çevirirsən, bu kanala çevirirsən, ora baxırsan, bura baxırsan. Heç günah da yoxdur. Halal şeylər göstərirlər tutaq ki. Bu ayda çalış ki, onu biraz tərk eləyəsən. Ramazan ayının hörmətinə tərk eləyəsən. Haram olmayan bir işi tərk eləyəsən. Günah olmayan bir işi tərk eləyəsən. Ramazan ayının ehtiramına, hörmətinə tərk eləyəsən. Vaciblər ki, Allah bizə buyurub, bunlar ən minimum şeylərdir. İmanın ən aşağı həddidir. Vaciblər ən minimum işlərdir ki, biz onları görməliyik. Onları yerinə yetirməsək, əzaba düşər olacaq. Buna deyirlər vacib. Vacib odur ki, onun tərki cəzaya səbəb olur. O şeyi tərk eləsən, cəzaya düşürsən. Ən minimum əməl vaciblərdir. Amma istəyirsənsə bu vacib olan namazına hörmət eləyəsən, Allah iki rikət məsələn nafilə namazı qoyub, məsələn sübh namazı üçün. Namazdan əvvəl nafilə namazı qıl. Namazdan sonra təqibat, namaza hörmətdir. Təqibat nə deyir? Məsələn, xanım Fatimə Zəhranın zikrin deyəsən. Ən aşağı hədd vacibatdır. Sən ki, namazdan sonra başqa namazları qılırsan, ya zikir deyirsən, bu onu göstərir ki, ilahi, təkcə cəhənnəmdən qorxub namaz qılmıram. Mən həvəslə bu ibadəti yerinə yetirirəm. Bir var namaz, əssəlamu aleykum və rəhmətullah və bərəkatuhu deyib durub qaçasan, ki, məcburam da neyinim, işə düşmüşəm. Bunun mənası budur. Da qorxumdan qılıram. Yox, istəyirsən, amma qıldığın namaza hörmət eləyəsən, qıldığın namaza ehtiram eləyəsən, namazdan sonraki təqibatlardır. Həccin ədəbi nədir? Həccin ədəbi. Həccin ədəbi ümrədir. Hacılar bilir. Vacib həcci yerinə yetirəndən sonra deyirlər, gedin ehram bağlayın filan məsciddə, gəlin bir dənə də həcc yerinə yetirin. Mənası budur ki, yəni Allah yorulub bezmədim. Bezmədim sənin evin ziyarətindən. Bu çətinliklərin hamısına dözdüm. Təkcə vacibdir deyə eləmədim. Könül xoşluğu ilə eləyirəm. Orucun da ədəbi nədir? Orucun hörməti nədir? İlahi, sən demirsən yeməyi, içməyi, filan-filan şeyləri tərk elə. Mən istəyirəm oruca hörmət qoyum, ehtiram əlaməti olaraq ümumiyyətlə lazımsız şeyləri tərk eləyim. Ümumiyyətlə günahları tərk eləyim. Mən zorla oruc tutmuram ki, elə təkcə baxam risalədə neçə şey var, bunları eləmədim bəsimdir. Mən zorla oruc tutanlardan dövürəm. Və məqsədim də budur, oruc vasitəsilə cəhənnəmə getməyim.
Mən məcbur olub oruç tutmuram. Mən könül xoşluğu ilə oruç tuturam. Odur ki, Ramazan ayında istəyirsinizsə bu aya hörmət eləyək. Birinci məsələ budur ki, fikir verək ki, bu ayda qətiyyən günah iş görməyək. Qətiyyən. Bu ayda günahdan söhbət gedə bilməz. Günah haqda danışmağa dəyməz. Bax, belə qayda qoya insan özünə. Bu ayda da bir halda ki, halalı mənə haram eləyiblər, mən oturum hələ qeybət eləyim, hələ oturum yalan danışım, hələ hansısa bir harama baxım. Bu ayda günahdan söhbət gedə bilməz. Bu aya ən böyük hörmət budur ki, insan günahı tərk eləyə bu ayda. İnsanın başına nə bəla gəlir, günahına görə gəlir. Ruzun azalıb günahdandır. Xəstəlik əsas səbəbi günahdır. Dünyada növbə növ sıxıntılar, abrın həyanın getməsi, müxtəlif bəlalar hamısının kökündə günah dayanır. Ölüm anında imansız ölmək günah səbəbindəndir. İmanla dünyadan köçə bilmir insanlar günah səbəbindəndir. İnsanın qəbrinin sıxıntısı, insanın qiyamətinin qorxusu, üzüntüsü, insanın cəhənnəmə getməsi hamısı günah səbəbindəndir. Hamısı günaha görədir. Nə qədər bədbəxtliklər gətirir günah. Bu anda insan bir əməl eləyir, onlarla bəlanın qapısını üzünə açır. Bir də görürsən, min illər qiyamətdə insanın giriftarçılığına səbəb olan bir günahdır ki, bu dünyada eləyir. Ona görə ehtiyat yaxşı şeydir. Peyğəmbər buyurur, müminin günaha nisbəti belədir ki, günaha münasibəti. Elə bir böyük bir daşın altında oturub, hər an o daş qopub yerə gələ bilər. Necə diqqətlə baxar, günaha belə yanaşır. Amma kafir üçün buyurur, günah milçəyin vızıltısı kimidir. Milçəyi belə qovmaq kimidir. Milçəyin vızıltısından heç bir fərqi yoxdur onun üçün. Əl-Əleyhisselam buyurur, qəlblərin ən çətin dərdi günahdır. Günah ən böyük dərddir insanın qəlbi üçün. Orucluqda günah olmaya, bir də mənasız işləri insan tərk eləyə. Mənasız işləri. Günah olmayan, amma mənasız işlər var. Saatlarla boş bihudə danışıqları, boş bihudə oyunları, bunları mübarək Ramazan ayında ayın ehtiramına insan tərk eləyər. Oturub danışırdılar, əl-əleyhissalam keçdi, gördü, cavanlar danışır. Baxdı, dedi ki, niyə əməl dəftəri özü qaraldırsınız bu boş sözlərlə? Filan nazirin oğlu filan yerdə işləyir, filan kəsin oğlu filan, o deyir, yox belədir, bu deyir, yox belədir. Bu cür mövzulardan insan mübarək Ramazan ayında ayın hörmətinə, ayın ehtiramına insan özünü saxlaya, çəkinə bu şeylərdən. Orucun ədəbi budur ki, orucun hörməti, ehtiramı budur ki, insan tərk eləyə. Deyə ilahi, sən demirsən, filan işlər haramdır, orucu batıl eləyir. Mən mümkün qədər çalışıram, çox şeylər ki, könlüm istəyir, onları tərk eləyəm. Birinci, günahların hamısını. İkincisi, bəyənilməyən işləri tərk eləyəm. Çox yemək yaxşı işdir, iftarda çalışıram ki, lap tox qarına yeməyəm. Hərçənd günahdır. Yiyə də bilərəm. Amma da o cür yeməyək ki, tərpənə bilməyək iftardan sonra. Bu ayda bu məsələlərə çox diqqət eləyək. Ədəb budur ki, insan bir az da üstünə qoya. Ədəb budur. Xumsun, zəkatın ədəbi sədəqədir. Xums, zəkat vacibdir. Kimin boynunda xums, zəkat ola ölsə müsəlmandır. Amma sədəqə müstəhəbdir. Allah sədəqəni də qoyub ki, belə çıxmasın ki, mən ancaq vacib olsa kiməsə kömək edirəm. Xumsa zəkata ehtiram eləmək istəsə sədəqə verirsən. Ki, bu mənə vacib deyir ki, verməsəm günah eləməmişəm ki, amma mən könüllü şəkildə bunu eləyirəm. Bu çox mühüm məsələlərdir. Bir az artıq eləyəsən, bir az başqalarından fərqli olasan. Ayətullah Şahabadi məsciddə danışırdı məclislərdə. Bir gün cəmaata da ərki çatırdı. Cəmaata ərki çatırdı. Elə adam idi ki, söz eşidirdilər ondan. Minbərdən bax belə cəmaata dedi ki, siz adam olan deyirsiniz, məni avara qoymuşsunuz. Mən elə neçə ildir danışıram, görürəm təsiri yoxdur.
Böyle görünür ki siz adam olan diyorsunuz, elə benim boş vaxtımı alırsınız. Bunu her adam cemaata deyə bilməz. O adam deyə bilər ki, insanların çox fövqəladə hörməti var, o da elə adam idi. Özü də əməl əhliydi. Şahabadidən bəlkə adam danışsa onun mənəvi məqamından böyük-böyük ariflər onu vəsf eləməkdə azizdilər Ayətullah Şahabadini. Deyib, bunu deyəndə o bir iki üç nəfər cavan oğlan məclisdən çıxdı, məclisdən sonra yaxınlaşdı ki, yaxa dediniz ki, adam olan dörsüz məni avara qoymuşsunuz, yaxşı biz istəyirik adam olaq. Neyniyə ki adam olaq? Mənim dediyim bu mövzu şimdi ondan danışırıq, o tövsiyələri elədi. Dedi, cəmaat namaz qılır, siz namazı əvvəl vaxta qılın. Bu sizin namaza hörmət verir. Cəmaat haramdan çəkinir, haram maldan, siz şübhəli maldan çəkinin. Özü də bazar adamları idilər, tacirlər idi. Cəmaat xumsu ilin başında verir, siz hər ay xums verin. Biraz çətin sözlərdir bunlar. Bunlar deyir, biz 4-5 ay buna əməl elədik. 4-5 ay əməl elədik, hərəsi bir söz danışır, mən birini deyim. Biri deyir ki, mən getdim məscidə, başqa məscidə, cəmaat namazı qılmağa. Gördüm, pişnamaz namaz qılır. Birdən gördüm, pişnamaz cəmaatı qoydu, getdi evə, qayıtdı. Amma gördüm, cəmaat pozmur namazını, dayanıblar. İki dəfə gördüm, pişnamaz namazını qoydu, getdi, gəldi. Mən namazdan sonra yaxınlaşdım imam cəmaata, pişnamaza yaxınlaşdım. Dedim ki, necə oldu ki, iki dəfə siz namazı tərk edib evə getdiniz? Bu səbəb nə idi? O dedi ki, hə, mənim namaz vaxtında fikrim getdi. Fikrim getdi, görünür sənin bərzəx gözün açılıb ki, sən bunu namazı tərk eləmək kimi görmüsən. Mən deyir, hiss elədim ki, bu əməllərin müsbət təsiridir mənim üçün. Ramazan ayının da ədəbi budur. Ramazan ayında insan tərkə çox fikir verə. Tərkdən, tərkə çox diqqət eləyə. Bu zahiri ədəbidir. Bir məsələyə də bir daha işarə eləyim. Bir də Ramazan ayının batını ədəbi var. Ramazan ayının batını ədəbi keçən dəfə dedim. Bir də istəyirəm buna diqqət eləyəsiniz. Ramazan ayının batını ədəbi budur ki, insan məhrumiyyəti qəbul eləməyə hazır olsun. İnsanın məhrumiyyəti qəbul eləməyə hazır olması, Ramazan ayı bizə bunu öyrədir. Yemək insanın ən ibtidai haqqıdır elə. Ən ibtidai haqqı yeməkdir. Allah deyir, neçə saat yemək. Ən ibtidai haqqdan bizi məhrum eləyir. Bunu alır bizim əlimizdən. Bunun müqabilində insan deyə baş üstə razıyam, aclığa, susuzluğa. Orucun bütün saatlarında həmişə ürəyində razılıq halıla, sevinç halıla. Ki bu orucu mənə vacib eləmişsən, orucu mənə lütf eləmişsən, oruc mənə hədiyyədir. Görün oruc ayəsini necə deyir Allah? Ya eyyuhəlləzina amənu. Necə şirin-şirin danışır, bizi dilə tutur ki, biz neçə saat az qalacaq. Neçə saat. Amma bizi dilə tutur. Ey iman gətirənlər, ya eyyuhəlləzina amənu. Necə ata deyər, oğlum, o belə danışır bizlə. Ya eyyuhəlləzina amənu, ey iman gətirənlər. Kutibə aleykumus siyam, oruc sizə vacib oldu. Sonra istəyir, ürək dirək versin bizə. Kəma kutibə aləlləzina min qablikum, əvvəlkilərə də vacib idi. Uşağı apararsan iynə vurmağa, uşaq ağlayar, deyərsən ki, görürsən, bu öbürlərə də vururlar, bu uşağa da vururlar, ona da ki, biraz ürək dirək verəsən ona. Allah da bizdən oruc haqda belə danışır, nə var, 7-8 saat ona görə az qalacaq, dil tökür bizə. Kutibə aleykumus siyam, sizə oruc vacib oldu. Ey iman gətirənlər, kəma kutibə aləlləzina min qablikum, tək siz dörsüz, sizdən əvvəlkilər də bu işi görüblər. Narahat olmayın. Axırda ləalləkum təttəqun. Bu sizin xeyir üzədir. İstəyirəm sizdə təqva xüsusiyyəti yaransın. Necə insana bir peyvənd vurarlar xəstəliklərin qabağında müqavimət yaranlar. İldə bir ay oruc o peyvənd kimidir ki, günahlardan bizi il ərzində saxlayır. Ləalləkum təttəqun. Ki siz təqvalı olasınız. Günah qabağında müqavimətiniz olsun.
Allah bu kadar ki dil tökür, senden bilirsen ne istedir, oruçtasın desin, Allah razıyam, razıyam. Bu kadar dil tökmeye, teşekkür eləməyə ihtiyac yoxdur. Sen beni yaratmışsan, sen bu nimetleri ihtiyarımda koymuşsan, ne olar ki 5-6 saat, 7 saat, laf isti gün olsun, ne olar ki, ben sana göre bunlardan keçim. Adam xəcalət çəkir Allah'tan bu ayda. İlahi ayıbdır, xəcalət çəkirəm, niyə sən bu qədər mənə savab verirsən, oruç tutan mənlə görüşəcək. Oruc mənim üçün də əvəzi mənəm, oruç tutana belə olacaq, oruç tutan el olacaq. Axı 7-8 saat sənə görə öz verdiyin neymətlərdən çəkinməyim ki, axşam onsuz da hamısı mənim ixtiyarımdadır. Bu nə böyük görmüşəm ki mən? Dünya məhrumiyyət yeridir. Oruz biz öyrədir ki, məhrumiyyəti razılıqla qəbul eləyək. Biz bir yerə gedəcək, oranın adı cənnətdir. Orada məhrumiyyət yoxdur. Orada elə bir şey yoxdur, mən istəyəm olmaya. Cənnətdə belə şey yoxdur. Buna mənim dəlilim Quran ayəsidir. Buyurur, ləhum fiha fakihətun və ləhum mə yəddəun. Növbə növ meyvələr və ürəkləri istəyən hər şey orada var. Yəni də belə bir şey yoxdur ki, nədənsə adam məhrum ola. Onda o cənnət olmaz. O alem belə bir alemdir ki, orada heç bir məhrumiyyət yoxdur. Ürəyindən nə keçir? Bir an beynindən nə keçdisə hazırdır qabağında. Cənnət belə bir yerdir. Buyurur, elə neymətlər yaratmışam, nə göz görüb, nə qulaq eşidib, nə kiminsə xatirəsindən, zehnindən keçib o şeylər. O ki, Quranda Allah danışır, bağ var, bostan var, çay var, arx var, o bilirsiniz nədir? O şeylər ki, biz başa düşə bilərik, onu yazıb. O cənnətin yüzdə biridir. O şeylər ki, dünyada oxşarı var, onların adını çəkib. Amma həqiqət tamam başqa şeydir. Cənnət elə bir yerdir, gedib elə bağın içində olasan, ağacın altında dincələsən. O şeylər ki, bizim ağlımız başa düşə bilir, Allah da bizim dilimizdə məcburdur onu o dildə deyə, sadə dildə, başa düşdüyümüz dildə. Amma cənnətin həqiqətini insan başa düşməz orada nələr var. Orada məhdudiyyət yoxdur. Amma buralarda məhdudiyyət var bu dünyada. Məhrumiyyət var. Birinin pulu var, o birinin yoxdur. Birinin boyu ucadır, o birinin yox. Biri gözəldir qiyafəsi, biri çirkin qiyafədədir. Birinin elmi var, birinin yoxdur. Bu məhrumiyyətlər bu dünyanın qayda qanunudur. Amma Allah buyurur, darıxma. Burada səni nədənsə məhrum eləmişəmsə, orada o məhrum elədiyimin əvəzini şəxsən sənə verəcəm. Burada nədənsə məhrum eləmişəm, orada onun əvəzini neçə qat sənə qaytaracam. Sən bu məhrumiyyətlərə sadəcə bir şey istəyirəm ki, razı ol da, 50 il ömürdə razı ol. 50 il ömürdə razı ol. Nəyin yoxdur bax, nəyin yoxdur. Başqasında var, səndə yoxdur. O yoxduları yaz bir yana, Allah çox sağ ol. Bu yoxdulara görə təşəkkür edirəm sənə. Razıyam yoxdur. Razıyam. Olmur heç olmasın. Mən bilirəm ki, sən məni elə bir yerə aparacaqsan ki, orada yoxdur söhbəti yoxdur. Orada hər şey var. Ürəyimdən nə keçsə orada hamısı var. Burada indi hərədə bir şey yoxdur, məndə də filan şey yoxdur. Onda var, lap yaxşı, məndə yoxdur. Mən razıyam olmamağına. Allah hamısının əvəzini verəcək. Bir neçə gün adam xəstələnir, Allah da az qalır adamın başına dolansın. Deyir, xəstə ah çəksə zikir savabı yazaram. Ah çəkməyinə savab yazaram, filan şey, filan. Yəni Allah hər şeyin əvəzini insanlara qat-qat artıqlığı ilə ödəyir. Bu dünyada biz nə qədər qalacaq ki, burada olmayan şeylərin o qədər əhəmiyyət verib dərdini çəkək. Qorxulu yuxu görmüsünüz? Qorxulu yuxu. Mən görmüşəm neçə dəfə, yəqin ki, siz də görmüsünüz. Adam yuxuda elə bilir ki, həqiqətdir. Ürəyi adamın gəlir boğazına, oyanır, görürsən ki, sən demə, o heç nəymiş, yalandan, yuxuymuş bu. Boş şey. Ayılırsan, desən, nə yaxşı bu yuxuymuş, bu qorxulu şey. Olsaydı mən dözə bilməzdim buna. Bax, eyninlə dünya həyatı belədir. Ənnas niyamun, ələl-əsəlam buyurur. İnsanlar yuxudadılar, öləndə ayılacaqlar. Bütün bu bəlalar, müsibətlər var dünyada. Biz elə bilirik, bir realdır. Orada ayağa qalxanda insan elə biləcək qorxulu yuxuydu. O xəstəliklər, o məhrumiyyətlər, bəlalar ki dünyada var idi, eyninlə yuxu kimidir. Nuh peyğəmbərdən soruşdular ki, ömrü necə görürsən, bir peyğəmbər ki, 1000 ildən artıq yaşamışdı, deyir, elə bir qapıdan bir evə daxil olub, o biri qapıdan çıxırsan.
Bir an keçib gedir bu. Bir an. İndi bizə çox gəlir. Cavanlar başa düşmür. Burada cavan uşaqlar çoxdur. Amma mənim məsələn indi özümü biraz yaşlıların siyahısına yazsam, mən artıq bu yaşda başa düşürəm ki, yox, səndinə çox böyük bir müddət dövmüş. Mən də cavan olanda elə bilirdim, çox çəkəcəyim. Laf yaşlı adamlar daha yaxşı nəsihət eləyə bilərlər bizi ki, ömrünü görərsən, baxar deyə bir yarım saata, 20 dəqiqə, 10 dəqiqə insan bəzən elə bilər ki, ömrü gəldi, ötdü, keçdi. Bütün ömrünü təxminən canlandıra bilər gözündə. Buna görə dəyməz, heç çox narahat olasan, özü öldürəsən. Abdullah, Əbdülməlik ibn Mərvan, bilirsiniz, nə qədər zalim adam idi. Əbdülməlik ibn Mərvan Əhl-i Beyt düşməni idi. Əbdülməlik ibn Mərvan o taxta çıxmaq üçün nə qədər zülm eləmişdi. Nə qədər insanlara zülm eləmişdi. İndi can verir, ölür ibn Mərvan. Yanında dayanıblar, soruşurlar ki, necəsən indi can verən vaxtda? Quran ayəsi oxuyur. Və ləqəd ci'tumuna furada kəma xələqnəkum. Onlar bizə tərəf tək gələrlər. Yaradanda onları tək yaratmışıq. Və əldə elədiyi var dövlətlər özlərindən arxada qalar. Bu ayələrdən oxudu. Sonra bu ayəni oxudu. Vəl aqibətü lil muttəqin. Xoş aqibət təqvallarındır. İndi can gəlib bura dirənib. O insan ki taxta çıxmaq üçün nə qədər qan töküb, zülm eləyib, haqqı tapdalayıb. O insan can verir. Can verəndə deyir, dedi ki, ey kaş bir ölü yan olardım. Ki insanlara heç bir hakimiyyətim olmazdı mənim. Amma bu qədər haqq boynumda dünyadan köçməzdi. Həmin söz çatır, bir ölü yan var idi Əbu Cazım adında. Ona söz çatır, deyir şükür olsun o Allaha ki, şahları elə yaradıb ki, axırda bizim kimi ölü yan olmaq istəyirlər. Amma biz ölü yanlar öləndə şah olmağı arzulamırıq. Əsas məsələ budur ki, öləndə nə arzulayacaqsan, indidən elə onu arzula. Ölən məqamda nə arzulayacaqsan, indidən diriliyində onu arzula. Bir neçə gün hökumətə görə insanlar var, nə qədər cinayət eləyir. Bəhlul gəldi, Harunun taxtında oturdu. Bəhlula giriş azad idi saraya. Gəldi, Harunun taxtında oturdu. Nəzarətçilər gəldilər, gördülər, Bəhlul oturub xəlifənin taxtında. Nə qədər elədilər, sala bilmədilər onu. Oturub, baxır cəmata. Gəldilər, qamçı ilə filanla vurdular, döyə-döyə düşürtdülər onu. Düşürtdülər, oturdu otağın bir küncündə ağlayır. Bu ağlayan vaxtda xəlifə girdi içəri, dedi, nə olub? Dedilər, bəs bu taxta oturmuşdu, biz döyə-döyə saldıq onu yerə. O istəyir, Bəhlula ürək dirək versin ki, eybi yox, çox narahat olma filan. Deyir ki, mən onu ağlamıram, öz günümü ağlamıram, sənin günü ağlayıram. Mən bir neçə dəqiqə zülüm taxtında oturdum, bu qədər mənə qamçı dəydi. Sən bir ömür bu taxta oturmuşsan, gör sənə nələr dəyəcək orada. Gör sənin başına nə oynatacaqlar orada. Və həqiqət də budur, həqiqətən də belədir. İnsanın bu dünyada yaşadığı müddət olduqca qısa müddətdir, olduqca az bir müddətdir və insan gərək özünü buradakı olan məhrumiyyətləri qəbul eləməyə hazır eləyə. İmam Hüseyn ağanın əzəmətindən danışırlar nə idi? O günün altında uzanmışdı, quru dodaqlarla deyirdi, İlahi rizəm bi qəzaik. İmam Hüseyn rizam məqamına görə mən əxlaq kitablarına baxdım, gördüm ən ali dərəcələrdən biri ki, insan ora çata bilər, o da riza məqamıdır. Riza da nədir? Allahdan gələn hər şeyə deyəsən baş üstə razıyam, çox sağ ol, təşəkkür edirəm. Bax, belə yanaşasan, insan öz-özünə təkrar eləyə. Kimdəsə bir şey görəndə öz-özünə deyə ki, bax, məndə bu yoxdur, onda var. Amma şükür Allaha ki, yoxdur. Çünki sən belə deməsən, şeytan gəlib qulağıva deyəcək, bax, onda var, səndə yoxdur. O heç səndən artıq adam deyir, amma ona verib, sənə verməyib. Onu o deməmiş, sən görən kimi, deyirəm, bəli, bunda var, məndə yoxdur. Və dərhalda deyirəm, Allah, təşəkkür edirəm ki, yoxdur. Razıyam olmadığına. Yoxdursa, deməli, bir məsləhət var, deməli, bir xeyir var. Orucluq insanı öz təbiətinə qalib eləyir. Ən təbii haqqımız bizim yemək, içməyimizdir. O təbii həqdan bizi məhrum eləməklə Allah istəyir biz təbiətimizə qələbə çalaq.
Elə bu adamlardan olmayaq ki, acan kimi qaçaq çörək yiyək, suyan kimi qaçaq su içək, bəzən təbiətimizin əleyhinə gedə bilək. Qərb fəlsəfəsinin ən böyük eybi budur ki, qərb insanı təbiətin əsiri eləyib. İslam istəyir insanı təbiətin əsarətindən nicat versin. İnsan təbiətinə qələbə çalsın, insan nəfsinə qələbə çalsın və burada olan məhrumiyyətləri insan könül xoşluğu ilə qəbul eləsin. Allah bizi orucluqdan faydalanan bəndələrindən qərar versin inşallah. Allahümme inna nəsəlükə və nədu باسمك العظيم الأعزام الأعز الأجل الأكرام وبحق مولانا صاحب الزمان يا الله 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 إله ألارمز ناؤميد قايترما شرعي olan hacetlerimizi reva ile öz iştirakı ilə bu orucluq məclislərini abad eləyənlərin, dünya və axirətlərin abad elə. Hər kimin qəlbində nə hacəti var, nə dərdi var, dərdin götürüb sənin evvə gəlib. Səni and verirəm bu ayın şəhidi ələl-əssalamın hörmətinə hamımızın hacətlərimizi rəva elə. İslama xidmət eləyənləri müvəffəq elə. Dininlə düşmənçilik eləyənləri tezdiyinlə zəlil elə. İslamı dünyada bərqərar elə. Bizə öz yanında ən şərafətli ölümü qismət elə. Xəstələrimizə şifa mərhəmət elə. Ölənlərimizə rəhmət, qalanlarımızı haqqa hidayət elə. Bizi bu mübarək Ramazan ayının, onun hər saatinin, hər anının feyzindən binəsib eləmə. Allah bizi Qədir gecəsinin feyzindən binəsib eləmə. Bu orucluğu bizə axır orucluq qərar vermə. Orucluğun hər günündə sənə oruç tutmaq, ibadət, itayət eləmək tövfiqin bizə nəsib elə. Ömrümüzün axırınacan bizə halal bir minnət ruzu mərhəmət elə. Bizi bu ayın bağışlananlarından qərar ver. İmam Zaman ağanın mübarək olan qəlbin bizdən razı və xoşnud elə. Ağamızın zuhurunu tez elə. Bihaqqı Muhammedin və alih və bihaqqı surətil mübarəkətil fatihət mə'assalam.